Salam əziz dostlar. Ümidvaram ki, yaxşısınız. Biz canlı yayıma başlayırıq. Göygöl Təhsil Mərkəzinə təşəkkürümü bildirirəm. Dəvətə görə mənim səsim və s. yaxşıdırsa, lütfən görüntü və ses yaxşıdırsa, lütfən qeyd edin. Bir qədər gözləyək, hamı toparlaşsın və başlayaq. Yavaş-yavaş toparlaşır dostlar. Səsim, lütfən olan dostlar. Səsim nətər gəlir, görüntü nətərdir, yaxşıdırsa biz başlayaq. Ya məsləhətsə biraz gözləyək. Təşkilatçılardan xahiş edirəm mənə yazsınlar. Like'lar gəlir, belə başa düşünməyin. Görürlər, görməyinə görürlər. Səsim nə tər gəlir, səs. Biz yavaş yavaş başlayaq. Comment yazan yox, təşkilatçılardan. Yaxşıdır. Görüntü və səs necə mənim? Çox sağ olun Ramiz müəllim. Əla. Göygöl Təhsil Mərkəzi. Əla. Çox sağ olun. Əladır. Başladıq. Biz yavaş yavaş başlayaq. Qoşulanlar da qoşulalar. Əvvəla yenə də Göygöl Təhsil Mərkəzinə təşəkkürümü bildirmək istəyirəm. Bu canlı efirə dəvətə görə. Bünyat müəllimə təşəkkürümü bildirmək istəyirəm. Like'ın kollektivine teşekkürümü bildirmek istedim ve Gence'de olan, Göygöl'de olan dostların her birini salamlayıram. Karantin kurtarsın inşallah canlı görüşürüz. Çoklarınız için darıxmışam. İnşallah eyani görüşürüz ve eyani hem abiturientler için normal hayata qayıdaq, hem abiturientler için hem valideynler için karantin dövründe yok, virus dövründe yok, adi normal hayat dövründe bir təlimimiz olar inşallah. Həm bir dənə qoy bizi narahatlayan imtihan həyəcanı olsun. Qalan bütün həyəcanlarımızı həll etmiş olarak. Beləliklə biz salamlar salamlar Bünyat müəllim. Biz bugün çox maraqlı və təəssüflər olsun ki bir mövzudan danışacağıq. Karantin dövrü, virus dövrü, bununla bağlı olan müxtəlif psixoloji təpkilər, təsirlər vesaire. Bu fikrimi artık bir neçinci dəfə də təkrar edirəm. Eğer 6 ay bundan önce bize deseydiler ki, indiki bir dövrdə, indiki bir zamanda yaşayacağıq, biz buna inanmıyoruz ki, etrafta baş verenler bir kino filmine benziyor. Sanki biz hansısa bir Hollywood'un çektiği fantastik bir filmin nümayişinde iştirak edirik, çekilişinde iştirak edirik. Ama bu bir film değil, bu bir hayattı ve karantin, evden bayıra çıkmamak, icazeli çıkmak, yakınları görmemek, iş prosesinin dayanması, tedris ve tahsil prosesinin donması. Tabii ki bunlar çok dehşetli insanın hem gündemimizi değiştirir hem de psikoloji bir tesir koymuş olur. Virüs öz Mən ümumi virusun təsirindən danışım. Çıxışımı bir neçə hissəyə bölmək istəmişəm. Bir ümumi virusun hamiyə təsiri. Ondan sonra müəyyən qədər evlatlarımıza, uşaqlarımıza təsir haqqında danışacaq. Sonra valideynlər bu vəziyyətdə nə etməlidirlər və nəhayət də abituriyent valideynləri və abituriyentlər bu imtihan həyəcanı, xofu və ələxüsus bu qeyri-müəyyənlik dövründə nə etməliyik ki, psixoloji durumumuzu sabit saxlayaq. Bəli, virus bir bəladır. İndi virusun yaranması ilə bağlı çoxlu-çoxlu təhqiqatlar gedir, çoxlu-çoxlu yazılar gedir. Və bu yazılar belki de bu virusun özünden daha korkuludur. Bəli, virus yarasadan əmələ gəlib mi? O virus yarasadan əmələ gəlib və insan orada hansısa bir fəaliyyətinin nəticəsi de olub. Bu bioloji silahdır ya yox? Və bu dəqiqə chatlarda, WhatsApp'da, Instagram'da, Facebook'da en çok müzakirə olan mövzular bunlardır. Ay bu virus silahdır, ay müharibədir, ay ondan sonra
bizim müalicəmiz, vaksinler, çiplər olacaq, bizə təsir edəcəklər, dünyanın axırıdır, sonudur vesaire. İnsanlar başını belə tutublar və bu proses demək olar ki, durmadan davam edir. Bir-birlərinə hamı roliklər göndərir, bir-birinə videolar göndərirlər vesaire. Virusun təbii ki, yaranmasında çoxlu suallar var. Müalicəsi ilə də bağlı çoxlu suallar var. Bəli, aydın məsələdir ki, qlobal götürsək, bu virusun qeyri-müəyyən yaranması, bu çoxlu-çoxlu orada suallar var. Bu nə işimiz yox. Müalicəsi ilə də işimiz yox. Vaksin olacaq, nə olacaq. Amma onu deyə bilərəm ki, virusun buyurduğu dünyada indi çoxlu sayda insan dünyasını dəyişdirib, çoxlu sayda insan virusa, bu virusa xəstəliyinə tutulub. Onu deyə bilərik ki, dünya səviyyəsində əvvəla Allah dünyasını dəyişənlərə rəhmət eləsin. Bu özü-özündə heç də yaxşı bir proses deyil. Amma biraz diqqətlə baxsaq, görəcəyik ki, dünyasını dəyişən insanların yaşı dünyada 80 yaş ətrafındadır. 80 yaşlılarda, 90 yaşlılarda bizim canımız, ciyərimizdir. Hər biri tək 100 yaş yaşasın. Amma tək 80-90 yaş deyil. Onların əksəriyyətinin 2 və yaxud 3 yanında bir xəstəliyi də olub. Yəni, bu onu göstərir ki, bu virus göstərilən qədər də qorxulu deyil. Mən bunu niyə görə deyirəm? Ona görə demirəm ki, biz əllərimizi yumayaq, biz rahat karantin və izolyasiyamızı pozaq, gedək, bir-birimizlə öpüşək, qucaqlaşaq. Yox, bunlar hamısı öz yerində. Biz ehtiyatımızı saxlamalıyıq. Biz evdə qalmaq məsləhətisə evdə qalırıq, əllərimizi 3 qat yuyuruq və s. Bunların hamısı qoyuruq. Amma şur altın mövzusunda anlamalıyıq ki, o qədər də göstərilir, o saylar verilir. Mən bir balaca təhqiqat apardım, araşdırdım. Dünya üzrə dünyasını dəyişənlərin sayı virusdan öncə. Bəlli oldu ki, adı bizim hamımızın tanıdığımız qızılçadan ölənlərin sayı qat-qat çox olub. Və ümumiyyətlə, gün ərzində adı ölənlərin sayını, bu virusda ölənlərin sayına yan-bayan versələr, görəcək ki, sayı belə o qədər də dəhşətli deyil. Üstəgəl, bəzən də orada qaçışdırılır bu adamda zaten. Hərçəng xəstəliyi var idi və yaxud zaten bir infarktı var idi. Bu adam hansısa bir formada dünyasını dəyişməli idi də. İndi mənim yanında da bir virus olub. Bunlar hamısı bir ümumi mövzu. Bunları ona görə deyirəm ki, qorxmayaq, əksinə rahat yanaşaq. İkinci məsələ. Bu virusu dediyim kimi, fiziki, fizyolojik qorxusundan daha çox bu virusun insan psixologiyalarına qoyulan və vurulan zərbədir. Bəlkə də. O virusu yaradanların, bəlkə də bu virusu yaradanların, bu virusu bilə-bilə işə salanların ən əsas hədəfi, əgər bu da oradan da bir silahdırsa, bəlkə də əsas hədəfi insanlara psixoloji təsir etməkdir. Və bu virusun təsiri baxımından, nəticəsi baxımından biz görürük ki, psixoloji təsirlər qat-qat böyükdür. Həm uşaqlara aiddir, həm böyüklərə. Nə baş verir? Bu virusun insanlar ətrafında bu yazılması, gündə danışılması, gündəmin dəyişilməsi, karantin və s. psixoloji insanlara dəhşətli pis təsir göstərir. İnsanlarda bir qorxu və xof yaranır və insanları iki yerə bölərir. Bu qorxu və xofu zahirdə göstərənlər və bu qorxu və xofu gizli göstərməyib içəridə yaşayanlar. Hər iki halda bu ziyanlıdır. Niyə bu ziyanlıdır? Çünki özümüzdən asılı olmayaraq bu virus bizim şur altı səviyyəsimizdə bizə təsir göstərə bilir və stres keçirdir və bu stres yenə də həm uşaqlara aiddir, həm böyüklərə aiddir və bu stres nəticəsində nə olur? Stres nəticəsində insan bədəni fizioloji olaraq psixoloji təsir altında zəifləyir. İmmunitet aşağı düşür. İmmuniteti zəif düşmüş insan isə heç vacib deyil hansısa koronavirus olsun. Vacib deyil hansısa məhz bu virus olsun. İstənilən hər hansı acə soyuq deymədən, acə digər viruslardan həstələnə bilərik. Bizim zaten virusdan qabaq əllərimizi az yurduq. Zaten əllərimizin üstündə, zaten ağzımızın içində olan virus və mikrofloraya baxsaq, dünyada olan bir çox virus və mikroblar hamısı var. Niyə görə biz bunların xəstəliyə düçar olmuruq? Niyə görə xəstələnmirik? Çünki bədənimizin, özümüzün daxili yaradanın bizə verdiyi immunitet çox güclüdür və bizim bədənimiz bu viruslara qarşı çıxır, bu mikroblara qarşı çıxır. Fikir verir sizə, bəzi insanlarda bir balaca stres keçirdən kimi, bir balaca psixoloji gərginliyi olan kimi, yaxınlarını itirən kimi, nəsə bir psixoloji insanın həyatında bir anormallıq və yaxud hansısa bir hadisə, pis hadisə baş verən kimi, həmin insanlarda biz çox vaxt görürük xəstələnmə baş verir. Və səbəbi də nə olur? Səbəbi psixosomatikdir. Psixosomatik, yəni psixologiya təsir edir insanın fiziologiyasına. Bu baxımdan immunitetimizi çox
möhkəmlənməsini qorumaq üçün fizioloji baxımdan, yəni qidalanma baxımdan sağlam yeməyi, vitaminli qidalar və s. qəbul etməklə yanaşı, həmçinin bir blok yaratmalı, hər gələn informasiya almalıdır və gələn informasiyaya da pozitiv yanaşma bacarmalı. Çünki əgər bunu etməsək, biz artıq immunitetdən dünyamızı, zəifləmiş immunitetdən dünyamızı dəyişdirə bilərik. Virus qalar bir qırağa, xəstəlik bu yandan daha çox ayrı xəstəliklər göstərir. İkinci məsələ şuur altlıya təlqin məsələsidir ki, bu da çox maraqlı məsələdir. İnsanlar bir də görürsünüz ki, şuur altına bir çox mövzuları təlqin edirlər. Və bu təlqin reallıqdan daha çox təsir göstərir. Məşhur bir əsər var. Madame Bovary əsərində. Deməli, bu əsərin yaradıcısı əsərin içərisində qəhrəmanlardan, baş qəhrəmanlarından birini arseniumdan, mışaqdan zəhərlənməyini göstərir. Və bütün bu kitabın yazma dövründə bu xəstəliyin o həmən personajda nə tər keçdiyini bir-bir yazır. Və bunu yazan Gustav familiyası yadımdan çıxdı müəllifin. Bu Gustav müəllim bu əsəri yazan vaxtı özü xəstələnir. Özü xəstələnir və özü xəstələnəndən sonra sanki bu Gustava mışaq veriblər. Həkimlər gəlirlər, baxırlar, görürlər ki, bu adam mışaqdan zəhərlənib. Amma bu adam mışaq qəbul eləməyib. Nə baş verir? O baş verir ki, bu adam özü də bilmədən şuur altına o qədər bu prosesi yaşayıb ki, o qəhrəmanın həyatını o qədər yaşayıb ki, sanki özü zəhərlənib. Güclə, bəla ilə həkimlər, Gustav Flaubert, familiyası Flaubert, güclə, bəla ilə Gustav Flaubert'i qurtarırlar bu xəstəlikdən. Və beləliklə, biz bugün virusdan danışanda, virusu beynimizə dəyişdirdik. Ayrı bir misal da var. Soyuducuda bir bölgədən, öbürü bölgəyə gödən bir insan refrigeratorda, soyucu maşında təsadüfən qalır, yatlarından çıxırlar, qapı bağlanır, o içəridə qalır. Bu refrigerator 2 günlük yol gedir, qapını açanda görürlər ki, içərdəki insan dünyasını dəyişib. Orada yazırmış gündəliyi ki, soyuqdur, yavaş-yavaş burnum donur və s. Amma sən demə, refrigeratorun, o soyucunun soyuducu kamerası qoşulmamışdır. Niyə donur? Çünki şuur altında hesab edir ki, soyuqdur. Və bugün biz də bu virusla bağlı diqqətli olmalıyıq. İndi gəlir, bilavasitə bizim bəzi mövzulara toxunaq ki, uşaqlarla bağlı olan mövzulara toxunaq, sonra valideynlərə də müəyyən məsləhətlər verək və sonra suallarımıza da inşallah cavab verərik. Deməli, sırf uşaqlarla bağlı. Uşaq psixologiyası ilə təbii ki, yetkin insanın psixologiyası fərqlidir və uşaq psixologiyasının müxtəlif yaş dövrləri var. Bununla da bağlı çox diqqətli olmalıyıq. Yeri gəlmişkən, Facebookda bir psixoloji dəstək səhifəsi var. Xüsusi bir səhifə açmışam ki, daha öz səhifəmdə hamını yormayam, o daha doğru səhifə yox bir qrupdur. Orada biz uşaq tərbiyəsi ilə bağlı mənəvi dəstək qrupasını bölüşürük. Orada mən çox geniş formada bir dəfə, hər 1 saat biz keçən bazar və ondan qabaqki bazar və üzümüzə gələn bazarda uşaq tərbiyəsi mövzusunda danışırıq. Orada daha geniş danışırıq. Uşaqların yaş dövrləri, çünki kör-körana eyni cür tərbiyə eləmək olmaz. 7 yaşacan bir cürdür, 14 yaşacan bir cürdür, 21 yaşacan bir cürdür. Hər bir yaş dövründə bu uşaqların düşüncə tərzləri fərqlidir. Qızla oğlanın fərqi çoxdur. Təbii, indi mən burada, bu bizim canlı yayımızda bütün bu uşaq psixologiyasını burada danışmaq istəmirəm. Qısaca və əsas məqama toxunmaq istəyirəm. Ən önəmli məqam. Yəqin ki, burada olan bir çoxları yeniyetməlik və yaxud yeniyetməlikdən biraz öncəki dövrdəki olan vaxtlarını yaddarındadır. Ola bilər, bir çoxumuzun isə yadımızdan çıxıb. Əgər yadımıza düşsə, biz həmən vaxtları çox fərqli qorxular keçirmişik. Böyüyəndə mən tək qalanda nə edəcəyəm, evdə heç kim olmayacaq, mən nə edəcəyəm, evdə tək qalanda qorxanda. Bu qorxular uşaqlar sanki dünyanı biraz fərqli, həyat təcrübəsi yoxdur və bir qədər də o hissiyatları daha it olduğuna görə biraz fərqli baxırlar bu həyata. Və fərqli baxdıqlarına görə adi xırda bir qorxulu amil onların gözündə çox-çox böyük görsənə bilər. Mən həyatdan olan misallardan danışmaq istəyirəm ki, tutaq ki, yeniyetmə dövründə olan bir gənclərdən biri haqqında danışırlar mənə ki, bu
Adam, uşaq deyəndə mən uşaq saymıram əslində qalsa. Heç 10 yaşlı da uşaq saymıram. İndi ayrı bir mövzu. İndi 12-13 yaşında bu gənc sarımsaq yemirmiş. Heç vaxt yemirmiş, xoşuna da gəlmiş. Birdən-birə bu virus məsələsi çıxandan sonra başlayıb sarımsaq yeməyə. Bu neyin göstəricisidir? Bunun göstəricisi evdəkilərə heç nə deməyib, qorxusunu da biruzə vermir. Amma sarımsaq yeməyə ona görə, çünki bu videolara vesaire o da baxır, o da görür. Ay deyirlər, bu xeyirdir vesaire. Və bu baxımdan bu uşağın başlaması onu göstərir ki, hə, bu qorxular var. Sadəcə olaraq bəzən uşaqlar bunu biruzə vermirlər. Beləliklə, uşaqlarla bağlı daha ehtiyatlı olmalıyıq, onlarla söhbətləməliyik. İndi mən valideynlərlə bağlı olan mövzuda buna toxunacağım. Valideynlər nə etməlidirlər? Birinci növbədə uşaqlarla yanaşmada bilməliyik, uşaqlar daha həssasdırlar. Və uşaqlara biz onu çatdırmalıyıq ki, uşaqlar bu, ən azı indiki virusda ən az riskli bir qruppadır. Demək olar ki, şükürlər olsun, şükürlər olsun ki, bu virus uşaqlara deymir. Uşaqların immuniteti, uşaqların fizyoloji quruluşu elədir ki, bu virus uşaqlara deymir. Bu baxımdan şükürlər olsun və biz bunu uşaqlara bilavasitə çalışmalıyıq ki, çatdıraq ki, o demək deyir əlvi yumayasan, o demək deyir ehtiyatı saxlamayasan. Amma bilməlisən ki, ehtimal nəzəriyyəsinə görə sən yolu qaçanda maşın vurmaq qorxusu, evdə bombalaq aşanda travma almaq ehtimalı daha çoxdur. Nəinki bu virüsdən nəsə olmaq. Yəni uşaq arxayın olmalıdır bu baxımdan uşaqlar. Ələxsus dediyim kimi yaş dövrlərindən fərqli olur. Ola bilər müəyyən yaş dövrü olsun, yeni yetməli dövrü zat, əş, hamısı boş söhbətdir, nə virusdur, çıxıram dostlarımla futbol oynamağa və s. etinasız yanaşsın. Bu da təbii ki, düzgün deyil. Gedəcək dostlarımla futbol, obrusu yaxınlaşmaq sabah. Özü xəstələnməsə də başa düşməlidir ki, sənin üçün qorxulu deyilsə də, ola bilər xəstələnsən də çox rahat geçirsən də. Sən evdə valideynlərin və ələxsus baba nənələrin var. Sən öz baba nənələr və qonşudakı baba nənələrə, yaxın yaşlı adamlara, xəstə adamlara, nə olsun xəstədir, gerə elə bu virusdan ölsün. Yox, bu baxımdan ehtiyatlı saxlamalısan ki, ətrafdakı adamlara keçirici olmayasan. Çünki bir adamdan sənə keçsə və sən də ətrafdakı adamlara keçirdəcəksən və beləliklə bu yayılmış olacaq. Bu da önəmli məsələ. Uşaqların bu dövrdə yaranan bir məsələləri də var. Ümumi məsələlərdən biri odur ki, boş vaxt, çoxlu boş vaxt olur, sistemsizlik yaranır, məktəb yox, müəllimlər yox, kurslar yox və uşaqlar bu boş vaxtı bilmirlər nə tər istifadə etsinlər. Bu ilə də bağlı mən indi valideynlərlə tövsiyə hissəsində yəqin ki, bu mövzuya toxunaram müəyyən qədər. Və uşaqlarla bağlı mövzulara prinsip etibarilə toxundum. Keçmək istəyirəm ikinci hissəyə ki, valideynlər nə etməlidirlər? Uşaqlar bildiyi ki, daha həssas yanaşa bilərlər. Bir qismi daha həssas yanaşa bilər, qorxa bilər. Bir qismi isə etinasız yanaşa bilər. Hər ikisi də pis. Keçdik valideynlərə. Əsas məsələ nə var? Hə, uşaqlarla bağlı bir dənə də məsələ var. Ələxsus uşaq demək yenə də düzgün deyil. Abituriyent yaşında olan evladlarımız da bir qorxuda, virus bir yanda qalıb. Bu qeyri-müəyyənlik məsələsi. İmtahanlar olacaq, olmayacaq, nə vaxt olacaq, bu qədər əziyyət çəkmişəm, hazırlaşmışam, bunun axırı nə olacaq, uzanacaq, uzanmayacaq, bu il olacaq, imtahanlar olmayacaq. Bəzən qeyri-müəyyənlik qat-qat qorxuludur, nəinki hər hansı müəyyənlikdə. Bilirsən ki, 5 gündən sonra imtahan var, həmişə olub, gəlib verəcəksən bu imtahanı, yaxşı bilirsən. Amma bu qeyri-müəyyənlik hər işi korlayır. Bəlkə də prosesin özündən daha çox ziyan vurur. Beləliklə, bu mövzunu da bildik, buna da qayıdacağıq, bu mövzuya da qayıdacağıq, imtahan həyəcanı və sairədən bağlı olan mövzularımızda keçmək istərdim ikinci məsələyə. Valideynlər və biz valideynlərin üzərinə nələr düşür? Hansı məsuliyyətlər düşür? Nə etməliyik ki, bu uşaqların tərbiyəsində, bu uşaqların bu karantin dövründə nə edək? Yeri gelmişken salamlayan dostlara aleyküm selam teşekkürlere göre sizlere de teşekkür ederim değer verdiğinize göre çok sağ olun ve sualarınız varsa sualarınızı da yazın ki ahırda vaktimiz çatsa suallara da cevap verin. Çünkü bu canlı yayından sonra ben ayrı bir canlı yayıma kaçmalıyım. Ve burada onu da kaydedim ki diller ki karantin vaxtı, boş vaxt vesaire insan işini hələ qura bilər ki, hələ valideynlərə aiddir. Razıyam ki, çox
Hamı üçün yox, amma bir qismi üçün, insan üçün çox çətin ola bilər. Çox vaxt deyirlər evdə qal, evdə qal, nə bilim. Və bunlar hamısı öz yerində, amma evdə qalıb və evə bir qazanc, bir köpək qazanc gəlməyəcəksə, bu da asan məsələdir. Zənnimcə bu məsələ də həll olunmalıdır. İndi müəyyən formada həll olunur, olunmur o 190 manat məsələsi bilmirəm. Amma bu məsələdə biz çox-çox həssas olmalıyıq və hər birimiz, hər bir mənə baxan əzizlər, hər birimiz bir ətrafımıza baxaq, qonşularımıza baxaq, yaxın qohumlarımıza baxaq. Görək ki, hansı ailədə, hansı qohumumuz, hansı dostumuz, hansı qonşumuz bu dövrdə qazanmır. Bu dövrdə, tutaq ki, bu adam taksidə işləyirdi, indi qalıb evdə və qazancı yoxdur. Bu adam bərbər işləyirdi, gedib işləyib, pul gündəlik qazancı yoxdur. Hansısa bir hardasa işləyirdi, həmən yerdə onun maaşını vermirlər, ödəmirlər, ya saxlayıblar, sonra verəcək ödəmirlər. Həssas yani, bu adamın da evdə 2 dənə evladı var, 3 dənə evladı var, 1 evladı var. Bu adamlar, yaşlı adamlar küçəyə çıxa bilmirlər. Hər kəs öz ətrafındakı adama bir yaxşılıq etsin. Ələxsus mübarək Ramazan ayı gəlir, orucluq ayı gəlir. Biraz da, bir də 5 ehtiyatımızı artıraq, bu yaxınımızda olan qohumlarımıza, dostlarımıza, tanışlara ilk növbədə hərəmiz öz ətraf. Lazımdır Facebook'da axtaraq görək ki, hardasa da misal üçün özümdən deyirəm ki, Fransada kimsə acından öldürməyə. Hər kəs öz ətrafındakının əlindən tutsa və bunu tutanda heç də ehtiyac yoxdur şəklini çəkib Facebook'da nümayiş etdirə. Hərəmiz öz ətrafımızdakını tutsa, o heç kim hamıdır, çünki bu heç kimə kömək eləmir, eybi yox. Amma biz bunu edək, bunu edək. Və bunu edəndə öz özlüyündə Rəbbimizin yanında savab qazanırıq, sağ əlin sol əlindən xəbəri olmayanda və s. Amma digər tərəfdən, indi mən bunun bir praqmatik təsirini də demək istəyirəm ki, biz bunu etdikdə, biz bunu bu cür etdikdə, biz bu yaxşılığı etdikdə bizim ətrafımızda olan bizim övladlarımız da bunu görürlər. Və bunlar bunu görəndə bundan böyük tərbiyə yoxdur, bundan gözəl tərbiyə yoxdur. Evladın görsün ki, bəli, çətinlikdir, sən də əvvəlki kimi qazanmırsan. Amma bununla yanaşı, sən bir çörək tikəsin yeyəndə, bu çörək tikəsin bir hissəsini bölüb qonşuda çətinliklə yaşayan kiməsə verirsən, yaxın qohumluqda yaşayan kiməsə verirsən. Bu paylaşdıqca uşaqlar da bunu görür və sən ha uşağa dinlə ki, yaxşı adam ol, pis adam olma, mərdimazar olma. Uşaq görəndə ki, sən gündə misal olaraq deyirəm, kebab yiyirsən, amma qonşuya onun tüstüsü gedirsən, ona heç nə də vermirsən. Və danışırsan ki, yaxşı ol, yaxşı adam ol. Uşaq, sənə bax, bir məşhur bir deyim var. Uşaqlarınızı tərbiyə etməyin, özünüzü tərbiyə edin. Çünki uşaqlar sonucunda sizə oxşayacaqlar. Uşaqlar sonucunda bizə oxşayırlar. Bu baxımdan bəlkə də 10 dəfə deməkdənsə bir dəfə əməl etmək lazımdır. Götürüb, hadi nə uşağı təmiz olmaq lazımdır, təmizkar olmaq lazımdır. Amma əlindən zibil at yerə. Uşaq bunu görəcək və buna əməl edəcək. Bəlliklə, tərbiyənin ən önəmli mövzusu da istər karantin, qeyri-karantin dövründə bizim özümüzün tərbiyəmizdir, bizim özümüzün mövzumuzdur və bu karantin dövründən istifadə edib ətrafımızdakı insanlara, dediyim kimi, bu çətin dövrdə dayaq ola bilərik. Kimsə elmiylə, tutaq ki, müəllimdir, qonşuda tələbə, o evlad, uşaq var, çatdırmır bu dəfə pulu ödəməyə. Bir balaca güzəşt edə bilər, düzdür, müəllim də yaşamalıdır məsələn. Neyse, burada kompleks bir yanaşma ola bilər. Əsas keçdiyi ikinci məsələ ki, bu qorxu və xof ki var bu uşaqlara keçir, bu qorxu və xof təbii ki, valideynlərdən keçir. Uşaqda dediyimiz kimi, uşaqların bir qismində zaten müəyyən qədər bir yaşacan daha çox qorxu var, ifrat qorxu var. Bir yaşdan öyrənirsə, o yaşın hələ yaşı olduğu hələ şamsı boş söhbətdir. Bu iki məsələ uşaqlarda ifrata çatır. Ya qorxu olduğundan daha çox qorxulur, qorxur. Yəni o xəstəliyin özünün verdiyi ziyandan daha çox qorxur. İkincisi isə ümumiyyətlə laqeyd yanaşır. Biri ifratdır, biri təfritdir. Hər ikisi ziyanlıdır. Valideynlər də bu prosesdə özləri də bilmədən katalize edirlər. Eğer valideyn deyir, ay bunun axırı nə olacaq, ay buna baxar, ay bunu göndərsən, bəlkə heç o qədər də çox qorxmur, amma müəyyən qədər bu qorxusunu ötürür, özü də bilmədən xəbər olmur ki, ətrafındakı uşaqlarına bu qorxu keçir, amma o yaşdakı hansındakı o qorxu daha çox böyür, o uşaqlara daha çox katalize edir bu qorxunu. Və əksinə, bir qisim valideynlər deyirlər, işi boş söhbətdir, mən inanmıram, mənim yanımda koronavirusla da hamısı boş söhbətdir, heç nə yoxdur, yalandır. Bunu danışan valideyn evdə yeniyetmə evladı varsa, bu onu ötürmüş olur və həmən evlad
nə əlini yumur, nə distansiyanı saxlamır, məsafəni saxlamır və beləliklə bu virusa çevrilə bilir. Çox ehtiyatlı olmaq. Bəlkə valideyn bunu deyir, amma özü əlini möhkəmcə yuyur. Amma uşaq valideynin dediyinə baxır və gedir əlini də yumur və s. Beləliklə, valideynlər bilməlidirlər ki, sanki bir transformator gücünə malikdirlər. Gücləndirirlər prosesi, uşaqların olan prosesləri gücləndirirlər. Ona görə, dəhşət də orasındadır ki, bəzi valideynlər özləri bu prosesin özündə düşüblər, psixoloji çox gərgin vəziyyətə və bunlar uşaqları yox, bunların özlərini bu dəqiqə kömək etmək lazımdır. Valideyn özü bilmir, ay nə olacaq, bunun axırı nə olacaq, yaxşı xəstəliyin özü bir qırağa, bu işin axırı nə olacaq, axırı nə olacaq, qazanc hissəsi nə olacaq, çox-çox ağırdır. Belə olan proseslərdə təbii ki, valideynlərin özünün müəyyən psixoloji yardıma ehtiyacı var. Biz Facebook'da, indi bu gün də müəyyən qədər mövzulara toxunuq, Facebook'da Gülümse adında bir canlı yayımız var idi, webinar var idi ki, valideynlər, ümumiyyətlə də yetkinlik yaşına çatan insanlar bu prosesdə qorxu və həyəcanı dəf etmək üçün nələr etməlidirlər. Qısaca olaraq, təkrar edeyim, ola bilər kimsə baxmasın. Həyata iki cür baxmaq olur. Bir baxış. Qara eynəklər giyirik biz, hər şey qapqara görürük, hər şey pis görürük. Ay, bu nə olacaq, ay, belə nə olacaq, ay, belə olacaq. Öncə qeyd etdiyim kimi, bu həm stresi gücləndirir, immuniteti salır, həm də təlqinə gətirib çağırdır, daxili təlqinə, həm də ətrafımızdakı olan evladlarımıza pis təsir göstərir. Bu qara eynəyi çağırıb kənara qoymaq lazım. Qara eynəklə həyata baxmaq lazım deyil. Əgər biz hər hansı, tutaq ki, bir qələmi mən getirsəm, bir gözümü bağlasam, bunun gözümün qabağına tutsam, heç nə görməyəcəm. Nə günəşi görəcəm, nə pozitiv insanları görəcəm, nə həyatın davam etməyini görməyəcəm. Bəzən bu gözümüzün qabağında tutmuş problemi kənara çəkmək lazım. Kənara çəkirik. Başa düşürük ki, dünyada bundan da böyük problemlər olub, müharibələr olub və s. insanlar bunlardan çıxıblar. İnşallah biz bu problemi də çox rahatlıqla olmasa da ola bilər, amma həll edəcəyik. Əvvəla o silah məsələləri, dünyanın sonu, vaksin, maksin, inanclı insanlar üçün baxımdan daha rahatdır ki, aləmləri yaradan var, bu aləmin yiyəsi var və istənilən hər hansı qüvvələr, vaksinlə, maksinlə, bunlar öz başına döyürlər, müəyyən qədər təsir etsələr də Allahdan böyük döyürlər və Allahın ipindən möhkəm yapışır. İnanclılar üçün baxımdan çox rahatdır. Bəlliklə, ən azından qara eynəklərimizi çıxardırıq, uzaqlaşdırırıq problemlərimizi, əlimizdə tutub saxlamırıq, əlimizdə tutub saxladıqca ağırlığı bizə çox çətin təsirlər, çox pis təsirlər göstərəcək. Qoyuruq yerə, rahat nəfəs alırıq. Bu bir. İkinci məsələ uşaqlarla bağlı normal həyatda da çoxlu vaxt boşluğu yaranıb. Və insan həyatında məktəbin, bəlkə də hətta ən pis məktəbin burada müəyyən bir pozitiv funksiyasını biz görmüş oluruq ki, məktəbin, hətta ən pis məktəbin bir sistemliyi var. Sistemlilik ondan ibarətdir ki, biz evladlarımıza müəyyən qədər məktəb sistem yaradır. Onlar gedirlər, orada oxumalıdırlar, yazıb pozmağı oxumalıdırlar. Təsəvvürün, məktəb olmasaydı, yəqin ki, Azərbaycanın bir 40% yazıb pozmağı bilməzdi. Edir, məcbur olur, oxuyur və s. Kursların da özü o cür. Uşaq hazırlaşıram, bir gün oxuyur, bir gün oxumur. Amma kurs olanda, müəllim olanda gedir, müəllim tələ bilir. İnsan istər istəməz təəssüflər olsun ki, ələ xüsus yeni yetmə dövründə, bəzən ələ də daha böyük yaşlarda da, ələ bizim yaşlarda da insanın geri başının üstündə kimsə dursun ki, onu təsir etsin. Valideynlər bəzən bu funksiyanı yerinə yetirirlər, bəzən yerinə yetirmirlər. Bəzən valideynlər yerinə yetirməyəndə həmən o kurslar, həmən o repetitorlar, həmən o müəllimlər və həmən o məktəb, hansısa ki yaxşı müəllimlər var, bu funksiyanı özlərinə götürürlər və daimi bu sistem yaradırlar. Uşaq gündəlik oxuyur, gəlir çalışır. Valideynlər də burada ikinci çatışmayan cəhətdir ki, bəzən valideynlərimiz ifratına bilirlər. Ya ifrat, ya təfrit. Ya tam çox üstünə düşürlər uşağı. Oxu, boş durma, oxu, əldə bir dənə oxlu alıb, əldə bir dənə kəmər alıb, oxu, adam balası ol, mən oxumamışam və s. Uşaqda hələ qorxu, paralel hislər yaradırlar ki, uşaq, sabah, institutə Allah göstərməsin, girməyəndə gedir özünə təcavüz edir. Bu da bir abırçılıqdır, bu da Azərbaycanın bir yallığıdır. İkinci hissə isə laqeyd olur, əli vecinə, içəcinə, nə olur olsun. Böyle. Təbii ki, bu olmalıdır və bu karantin dövründə də biz bu yaranmış vəziyyətdən istifadə edib, özümüz müəyyən sistemlər yaratmalıyıq. Uşağın gündəliyini
time management'ini təşkilləməliyik. Saat neçədə duracaqsan, neçədə yatacaqsan, hansı vaxt, hansı işlə. Çünki bəzən uşaqlara bunu etmək çox çətindir. Beləliklə, valideynlər bu işi uşaqlarla birgə et. Ona həvalə eləməlidir, get bunu. Birgə eləsələr yaxşı olar. Və bu dövrdə, ümumiyyətlə, ümumi psixoloji baxımdan çox önəmli vaxtdır ki, istəməz uşaqlarla çoxlu vaxt ayırmaq vaxtımız yaranır uşaqlara. Daha çox vaxt sərfləyə bilirik. Və bu vaxtdan, bu yaranmış şansdan istifadə eləməliyik. Krizlə baxmaq olar ki, krizis bir problemdir. Krizlə baxmaq olar ki, bu bir fürsətdir. Fürsət kimi baxmalıyıq bu krizisə və evladlarımızla daha çox vaxt sərfləməliyik. Nə bilim, uşaq balacadırsa biraz güləşməliyik, biraz oynamalıyıq. Birgə cizgi filmlə baxmalıyıq. Böyüksə hansısa bədii filmlərə baxmalıyıq. Birgə müzakirə eləməliyik. Və burada təbii ki, biz vaxtımız çox da evdə çox keçirdirik. Həm evladlarımızla çox oluruqsa, bu ilə yanaşı həm də həyat yoldaşlarımızla çox oluruq. Və burada yenə də bir dənə problem yaranır ki, bir də görürsünüz ki, illərlə bir yerdə yaşayan, bir-birini başa düşən insanların arasında bu karantin dövründə çatlar yaranır, kriz yaranır. Bu adam deyir ki, əvvəl deyirdi ki, bütün günü çöldəsən, indi deyir ki, kaş qapılar açılıydı, gedəydi bu çölə. Yani bütün gün evdə olan ər, arvad, həyat yoldaşları bir-biri ilə münasibətdə təəssüflər olsun ki, bir çox ilişki, mən hələ bir yerdən şikayətlər mənə olunur və bunları mən sonra həll edirəm. Görürsən ki, bir yerdə olan bu insanların arasında çox ağır psixoloji vəziyyətlər yaranır. Və bunlar bir-birlərini qırışırlar, qırırlar, bir-birini başa düşmürlər, bir-birlərindən beziblər və s. Bu, özlərinin da müəyyən çat yaratmaqla yanaşır. İkincisi, evladlara da sirayət edir. Uşaqlar da bu prosesin içindədirlər. Uşaqlar bunu görürlər. Yaşı azdır, bir cür təsir edir. Yaşı çoxdur, ayrı cür təsir edir. Valideynlərin arasındakı konfliktlər də təəssüflər olsun ki, bugünkü karantin dövrünün bir yan effektidir və bu yan effekt də təbii ki, təəssüflər olsun ki, uşaqlara pis təsir göstərə bilir. Bununla bağlı gərək valideynlər səbirli olsunlar, özlərini, münasibətlərini tənzim etsinlər. Xanımlarımız, əzizlərimiz, əziz xanımlar həyat yoldaşlarına daha dözümlü yanaşsınlar. Müvəqqətidir, vaxt gələcək, çıxıb gələcəklər, yəni de işə gecə. Daha dözümlü yanaşsınlar. Kişilərimiz, əziz beylərimiz, xanımlarına daha məhəbbətlə yanaşsınlar. Karantin dövründən istifadə edərək xanımlarınla apardığı keçirdiyi vaxtları öncəki nişanlı dövründəki bir vaxta bənzətsinlər. Onlara xoş söz desinlər. Onlara dinimizdir, peyğəmbərimizdir ki, kişilər xanımlarına mən səni sevirəm kəlməsini desinlər. Ümumiyyətlə evdə olan yaşlılarımız varsa, valideynlərimiz varsa, onlara münasibətimiz bir yerdə, onlara münasibətimizi əvvəlkindən daha gözəlləməliyik. Çünki evladlar baxırlar, biz valideynlərimizlə nə cür münasibətdəyiksə, onlar da bizimlə o cür münasibəti eyni vaxt sonra təkrarlayacaqlar. Bu baxımdan valideynlərimizlə evdə yaşayan, bizimlə yaşayan yaşlılarımızla məhəbbətlə əllərindən öpürük. Kişilər həyat yoldaşlarına sevməklərini bildirirlər, iqrar edirlər. Xanımlarımız səbirli olur, dözümlü olur. Zaten əvvəl işləri çox idi. Evdə yemək, içmək, uşağa baxmaq. İndi bu kişi də gəlib evdə oturub bütün gün evdən çıxmır. Bəliliklə, bu məsələlərdə və öncə dedim ki, rejim, sistemli bir uşaqlarla gündəlik tuturuq və bu məsələnin üzərinə gedirik. Və nəhayətdə bir mövzu da var. İmtihan. Bunu da deyim, sonra baxım suallarınıza. İmtihanlarla bağlı, imtihanların bu qeyri-müəyyənliyi məsələsi. Abituriyent üçün bu doğrudan da çox ağır mövzudur. Kənarda ola bilən insanlar ola bilər, bunu tam hiss eləməsinlər. Sən 2 il, 3 il hazırlaş universitetə və nəhayət imtihanlara az qalmış birdən-birə belə bir kollaps yaransın, belə bir vəziyyət yaransın və sən bilmir, nə olacaq bu imtihanları. Dünən deyəsən, Mələkə Əsadova nəsə dedi, baxa bilmədim. Yəqin ki, bütün abituriyentlər oxuyublar. Dedilər, belə bir şey deməyib. Hamı gözləyir ki, nə olacaq bu imtihanın axırı, nə tər olacaq, hansı ya öyrəndiklərim yaddan çıxacaq, çıxmayacaq, birdən hər şeyi unutdum və s. və s. və s. Bəli, bu məsələ də özü-özlüyündə çox önəmlidir. Ümumiyyətlə, neçə illərdir biz, hələ biz o işləri aparanda hamı bizə belə baxırdılar ki, bunlar nə işlə məşğuldurlar. Biz həmişə danışırdıq ki, imtihan vaxtı uşaqların bilgi alması çox önəmlidir.
imtihan hazırlığı bilgiler çok vacibdir. Ama bununla yanaşı hiç de bundan az təsir olmayan uşaqlarımızın psixoloji hazırlığı da çok önem taşıyır. Biz ayları, illerimizi həsr edirik ki, uşaqlar orada çoxlu sayda testdə suallara cevap versinler. Ama onu başa düşebilmirik ki, uşağın psixoloji durumuna göre ola bilər ki, uşaq hansısa bildiği suallara ancak psixoloji səbəbdən cevap verə bilmir. Ve sorğu aparsaq, araştırma aparsaq, görəcək ki, ne kadar sayıda abituriyent, ne kadar sayıda üniversitete girenler veya girmeyenler deyirler, ben bunu bilirdim, imtihanda heyecanımdan yaza bilmədim. Neydi? Yəqin görmüşsünüz, ya haberiniz var ki, imtihan heyecanına yox, kitapçası ki var. Bu kitapça demek olar Azerbaycan'ın çok yerinde, biz yaymışız, her yerde var. Burada birçok mevzulara cevap veririk. İndi benim mövzumuz o olmadığını, ümumi imtihan heyecanı olmadığını göre çok derinliğine girmek istemiyorum. Çünkü bu dəqiqə heç bilinmir imtihan ne var. Bu dəqiqə heç qeyri-müəyyənlik var. Bu qeyri-müəyyənliğin özü insanlara pis təsir edir. Vəziyyətdən çıxış yolları nədən ibarət ola bilər? Ümumiyyətlə, bundan öncə dediyim mövzularda həm də bu mövzuda. Bir benim deyimim var veya çok dostlar da ahir vaxtlarda istifadə edirlər bu deyimi. Dibi görmək. Dibi görmək. Yeri gelmişken canlı konsultasyonlarda da bazen abiturientler gelirler ve neçə abiturient var ki gelip bu konsultasyonu geçenden sonra 20 bal, 30 bal, 70 bal kıymetlerinde değişikliği olup ve ne kadar dostlar da var ki sonradan 2 yıl, 3 yıl sonra bizim talebemiz olarak deyirler ki Necem Erim, biz bu kitabı okuyandan sonra bizim hayatımızda, imtihanlarımızda, ballarımızın əməlli başlı təsir edib. Mən çok önemli orada bir mövzunu hələ burada sizinle bölüşmek istedim ki, mən abiturientlerine ne şey derim? Birinci, onu valideynler işitmirlər, ama deyik o işitsinler. Mən uşaqlara həmişə bundan başlayacağım, o şəxsi konsultasiyam ki, ən pisi nə olacaq, əziz dostum, əziz abiturient dostum, əziz bacım, kardeşim, ən pisi nə olacaq, ən pisi kesileceksin. Ve bu kesilende ne olacak? Dünya radyosu, televizyası, interneti hamısı elan olacak ki Məmmədov Elman kesildi. Yok. En pisi bu olacak. Bunu adam bilenden sonra bilir ki dünyanın ahırı olmuyor. İkincisi, ah sen niye kesilesen? Senin bilgilerin sıfırdı. Yok, gel bir bakalım. Riyaziyattan neçesini yazırsan? 20'den, 25'den, ya neçeden? Dil filanını. Filandan neçesini yazırsan bursa? Kimyadan neçesini bursa? Belli olur ki hamısını görsen. Demeli kesilme yeri yoktur. Dibi görmeyi nedir? Ben real misalda bunu hemşire danışıram. Günlerin bir günü hekim işleyen vaxtı konferanslara gelmiştim. Viyana'ya konferansa gelmişti. Demeli Viyana'ya gelen de maraqlı, gözel bizim atelimiz var idi. BMT'nin binası, bizim atelin binası ve Green Ateliydi. Onun önünde Dunay çayı akırdı. Dunay çayı bizim Kür çayımızdan belki de hemen yeri, belki de biraz daha enliydi, belki 2 defa da enliydi. Çok geniş enli çaydı. Biz karara geldi dostlarından ki gireyi, orada da etrafında çimerliydi, o da çimerliğinden istifade edildi çimerliydi. Girdi o çaya, üzdü ora bura, normal da üzürem. Biraz geçti, benim sebeplerim de karara geldi çaya, obru tarafa üzerim, obru tarafa geçem. Çayı üzdüm, ortasında karara geldim ki bir ayağımı yere salım. Görüm çayın derinliği ne kadardı. Ayağımı başladım salmağa yere saldım. Ayağım dibe çatmadı. Bir ter havalı çıktım. Aldım havanı aldım tezdenden gittim. Belki de çok az bir mesafe kalmıştı. Belki 10 santimir, 5 santim kalmıştı. Ama ayağım yere çatmadı, dibe çatmadı. Ve boğula çıktım. Ve indi benim halımı tesevvür ediyorum. Heyecan, panik atak, başladım boğulmaya, başladım özümde bütün güclerimi yitirdim. Belki de batacaktım. Gözümün kabağında bütün hayatım keçdi ki, getdi Dunay'da su da battı. Yaxşı yaradan çayın öbür tarafındaki quşu orada oldu. Onları gördüm, onları gösterdim, onları gördüm. Onlara baktım sanki onlardan vasıtasıyla bir enerji götürdü beni. Yavaş yavaş çapalıya gittim. Ama ayağım dibe çatsaydı bileceğim. Yani uzağa bırak 5 metreydi. Yani ne olsun geçeyim. Ama adamın ayağı dibe çatmıyor. Adam bilmeyen de gayrimeyenliği en korkuldu. Ne olacak bunu? Ne olacak en akıllı? Bu yıl imtihanları lağlayacaklar. En pisi bu olacaktı. Veyahut ayrı olacak. Her bir halda dünya bitmeyecek, dünyanın sonu olmayacak. Bütün hazırladıklarımız,
sizin beyninizde kalacak ve yaxşı olar ki biraz daha hazırlaşasınız. Heç uzağa gelmeyin. Yine de özümden misal çekeyim. Ben üniversitede hazırlaşanda, tip üniversitede hazırlaşanda birinci, ikinciden daha çok bilgilerim var idi. Yaxşı öğrenmiştim. Lan super. Olursa gittim. Bütün kıymetleri de aldım. İndi özüm için sevinə gedirəm ki kıymet almışam. Bütün kıymetleri almışam. Çok az bir sayıda adam hemen il üniversitete girmedi kıymet almakla. Rəğmen konkursa düştü çünkü stajımız yok idi. Sen deyim, ben mektəbli olalı haradasa işləməliydim. Tabii ki benim stajım yok idi. Ve ben kaldım şeylərdə. Bu benim için dünyanın en ağır günüydü. Ve sentyabrın biri o vaxt. Hamı üniversitete gedəndə, üniversitete gedəndə tələbə mahnısı o vaxt internet yox idi, o vaxt evlərdə radio idi, mətbəxtə radio qoyulmuşdu və mən çıxanda o radioda tələbə mahnısının sədaları ilə Respublika Klinik Xəstəxanasına sanitar süpürgəçi, sanitar boş vəzifəsi ilə gedirdim işləməyə. O vaxt mən dünyanın ən bədbəxt insanı sayırdım özümü. Amma üstündən illər keçdi, mən sayırım ki, nə yaxşı mən o vəziyyətə düşdüm, nə yaxşı odurmadım, mən həyatın bütün üzvlərini gördüm. Ən aşağıdan evvel sanitar boş koldum, gelen girdiğim üniversitede, ondan sonra paralel medibrat işledim, ondan sonra hekim işledim, baş hekim işledim, öz klinikamı açtım ve nihayet hamısını koydum qırağa, tam yeni bir iş açtım. Bütün bunlar, hamısı bu keçidler ve el hafsız benim o ilk dövrdə, en uğursuz saydığım dövr benim için en uğurlu dövr oldu. Vaxt geleceği, vaxt geleceği, sizler, bizler oturacaksınız. Ola bilər bir vaxtı geleceği, bizler olmayacak, sizler oturacaksınız. Ne tər ki, indi aksakallar danışırlar ki, ben o vaxt karantin dövründə belə olmuşdum, müharibə dövründə 45-də belə oldum, 43-də belə oldu. Sizlər danışacaqsınız ki, vaxt var idi, karantin var idi, nə var özünüz üçün? Oxumursunuz, biz ama oxuyurduk, karantin dövründə acından ölməmişik, çıxmışıq, belə hələ danışacaqsınız. Biz heç kimdə uşaqlar da, nəvələr də bilməyəcək nə olub o vaxt, danışacaqsınız. İndiki nəsil zay gəldi, biz karantini keçmişik, biz virusu keçmişik, belə danışacaqsınız vaxt gələcək. Bunlar hamısı keçəcək, imtihanı da verəcəksiniz, universitetə də daxil olacaqsınız. Hər şey yaxşı olacaq, hər birinizə uğurlar arzu edirəm. Ən pisi nə ola bilər axı? Ən pisi heç nə yoxdur. Ətrafınızda valideynləriniz, ətrafınızda yaxınlarınız, ay valideynləri, uşaqlarınız yanında. İndi uzaq başı bir il sonra akademik olarlar. Üniversitete biraz geç girerler, Nobel premiyasını 45 yok, 46 yaşında alırlar. Elmlər namizədliyi adını 25 yok, 28 yaşında alırlar. Heç nə olmaz, tək salamatçılıq olsun. Şükür Allah'a da salamatçılıqdır. Hər biriniz uğurlar. İndi mən baxım, burada mənə çoxlu yazılar var. Mən bu yazılara baxım, cavablandırım. Sonra da qaçım, obru canlı yayma. Aha. Məndə açılmır ya açılır. Baxaq, görək hardan başlayır. Salamlar, aleyküm salamlar her birinize. Batan güneş için üzülmeyek, yeniden doğana ne edeceğimizi karar verir. Bəli, bəli, bəli. Zaten hiç batan güneş de yoktu. Heç ne olub ki, heç de. Oturmuş evde biz için ki. Çok maraqlı tövsiyeler de, çok sağ olun, Necəh müəllim deyilməz. Həqiqətən de motivasiya dolu bir görüş, teşekkürler. Bir şey fikirləşəndə həm başına, həm də ayağına baxmaq lazımdır. Dibi görmək, yəni mənim üçün gələcəyi görmək kimi bir şeydir, düzdür. Səs gəlir. Burada qaçışıb, əvvəlki ilə sonrakılar qaçışıblar. Baxın, o həyəcan həqiqətin çox olur, amma şükür məndə çox azdır. Özümü motivasiya etməyi bacaram. Əla, qəşəng bir də yadıma düşürəcəm mən deyim. Həyəcanlı insanlarla, ümumiyyətlə, ünsiyyətdən çalışın müəyyən qədər aralı olasınız. Çünki həyəcan ötürülür, pozitivliyi də ötürülür. Çalışır. İmtihana hazırlaşan vaxtı, indi inşallah ki imtihan gələcək, durmuşsunuz. Zaten həyəcandır və bir nəfər gəlib sizin yanınıza deyir ki, ayda, kesiləcəyim, ayda, siz yavaşca o adamla yavaşca biraz oyuna keçirsiniz. Düzsə, hər şey yaxşı olar, inşallah keçirsiniz. Çünki əgər orada onun yanında dursanız, onun həyəcanı sizə keçmiş olacaq. Həyəcan keçiricidir, ona görə bu həyəcanlı insanlardan uzaq motivasiya edib keçirik kənara. Bəli, ən vacib uşaqların hər tərəfli anlamağa. Hə, bir də bir deyirdim, bu indiki hələ dövrdür ki, biz evlatlarımızla dost ola bilərik. Təəssüflər olsun ki, müəyyən səbəblərdən, düzgün, qeyri-düzgün, obyektiv, subyektiv, bəzən valideynlərlə evlatların arasında, hələ xüsusun atalarla evlatların arasında böyük bir pərdə yox, beton qurğusu yaranır, səddi yaranır.
Bu indiki bir vaxtdaki bu beton səddini aşar. Bu lazımsız perdeleri götürür. Bəli, perdeler lazımdır, yaxşıdır, müəyyən perdeler var. Ama bəzən bu süni ve lazımsız beton səddler ucaldılır. Uşaq, ata uşağını öpməz. Ata uşağı öpəndə, nə bilim, kimse otağa girəndə yerə atır vesaire vesaire. Bunlar olmaz. Bunu bilmem neyle bağlayırlar. Eğer mənəviyyat dinle bağlayırlarsa, dinimizde hatta məşhur hədis var, ümumi mənasını deyirəm. Peygamber salavatullah İmam Həsən ile İmam Hüseyin'i öpende görür ki bir nefer gelirdi, benim 10 evladım var, bir defede öpmemişim. Deyir, sen dünyanın en bedbaht adamısın. İndi ümumi məzmundur. Bu sevgimizi biz tabii ki bütün valideynler öz evlatlarını sevirler. Bu sevgimizi göstermeliyiz, nümayiş ettirmeliyiz. Uşaqların buna ihtiyacı var. Ve indi yaranmış vəziyyətdə sevgini de nümayiş ettirmeye deyir ki, ancak öpmeyi deyir. Böyle öpmeyi de öz yerinde, ama birgə keçirilen vaxt, birgə müzakirələr, birbiriyle bu məhəbbətinin göstərmə formaları olmalıdır ki, o da qalın pərdələri əritmək lazım ki, uşaq sabahçının hər hansı problemi olanda qonşuya yox, qonşudakı tində yanan narkomana yox, sizinlə bölüşsün. Gələn vacib edəlim, şagirdlerimizin virüsten daha çok imtihan stresi korkusu maçtan salır. Ümit ederim ki değerli fikirlerinizle onlara da ruh verir. İnşallah ki yani ki vermişi değmez eskerliği. Selman Eskerif neyse sual verip bilmiş Ehman Eskerif sualı ele görmemişim. Zendimce böhrandan sonra daha güçlü olacak. Tabii, böhran bir şanstı bize daha farklı olarak. Ben özümü nece motivasyon edeyim. Aha, siz özünüz necə motivasiya sahibim? Biz mən yaşınızı bilmirəm, ne işlə məşğul olmağınızı bilmirəm. Dediğim kimi Gülümse adında bizim bir webinar var. Necəf Allah verdiyev profilində girib baxa bilərsiniz. Eğer yeniden de sualınız olsa mənə yaza bilərsiniz. İmkan daxilində cavab verərəm. Motivasiya çox önəmlidir. Təşəkkürlər. Sizə təşəkkürlər. Aha, düzdür. Ha. Munis müəllim imtihan məsələsi ilə narahat idi. İnşallah yaxşı olacaq əziz Munis. Bacı oğlu, mənə dayı deyib, mən də ona bacı oğlu deyim. Əsgər düz. Ramiz Ramazan. Bizdə daha çox sizin də təlimlərdə dediyiniz kimi qırmızı şəkər tərbiyəsində istifadə edilir. Burada gələcəkdə məni təsirlərini biruzə verir. Bəli. O mövzuya girsək geniş olacaq. Terbiyede düzgün olmayan üsluplar var. Ben evde ilk evladım diye her zaman valideynlerim bana büyük kimi reftar edirlər. Deyirlər sen uşaq değilsin ama bana bu pis təsir gösterir. Ve Səhman müəllim, indi oxudum sualınızı. Hələdir, təəssüflər olsun ki valideynlerin evlatlarına yanaşmasında tekrarlanan səhvlər var. Ümumi tekrarlanan. Bu tekrarlanan səhvlərdən birler, bəzi səhvlər nədir? Bir, bəzən evlat onun atasının adını daşıyanda və yaxud da ki qız evlatlarından sonra çox oğlan evladı gəlir, ona daha çox məhəbbət bəsləyirlər zahirdə. Bu təbii ki səhvdir. Bəzən evlatlardan biri nisbətən fiziki olaraq zəif olanda ona daha çox zahirdə məhəbbəti göstərirlər. Bu da təbii ki düzdür. Və bir çox hallarda küçük uşağa son beşiğe daha çok muhabbet sergiliyorlar. Ama büyük uşağı olur kapaz altı. Sen bunu ile sen büyüksen sen sesini çıkartma. Ve bu tabii ki uşağı bundan hiç de hoşlanmır. Stres yaşayır. Şimdi tabii ki biz ve siz öz valideynlerimizi buradan değiştirebilmeyeceğiz. Şimdi kulağı asırlarsa inşallah netice çıkartırlar. Ama eğer kulağı asırlarsa netice çıkartsınlar. Evlatların arasında fark koymayan her birine muhabbeti göstereyim. Ama siz de mesuliyeti doğru etkiliyorsunuz. Doğrudan da siz büyüksünüz ve müeyyen bunun da özünde mesuliyetler var bunun üzerinizde. Böyle olduğunuza göre. Ve hele bakın ki onlar sizin için edildiler. Sizin xeyrinizə edildiler. Siz de bir məhəbbət eynəyi giyin. Hələ sayın ki bu valideynlərin edəcəyi cüzi bir səhvdir. Bunu pis niyyətlə eləmirlər. Sizin daha möhkəm olmağınız niyyətindən edirlər. İnşallah, amma bunu yadda saxlayın. Özünüz ha vaxtsa valideyn olanda bu səhvləri eləmin. Çünki çox vaxt biz uşaq olanda, yeni yetim olanda, mən böyüyəndə ayrı cür olacağım. Sonra gəlir çatırıq yaşa, sanki bizim beynimizdən silinir. Eynən valideynlərimiz etdiyi səhvləri edirik. Siz onlardan ummayın.
siz onlara məhəbbətlə baxın, hələ hesablayın ki, onlar hələ sizə ən çox sevdiklərinə görə bu cür edirlər. İnşallah ki, düzələrlər, düzəlməsələr də siz məhəbbətinizi əsirgəməyin. Siz onlara əks məhəbbət cavabı verin, çünki siz böyük. Mən də onlara dediyim, axı sən böyüksən, ailənin böyüksən, yaxşı olar. Aha, ayrı salamlıq sizi, əleyküm əsəlam, dəyərli insandan çox sağ olun. Motivasiya anası verdiyim bu qədər önəmlidir. Bəli, bəli, motivasiya bir qədər önəmlidir. Təşəkkürlər. Sizə də təşəkkürlər. Çox sağ olun. Bəli, bəli, onda da deyirsən, qəbul olmasam. Ağaracaq. Qəbul olmasam nə ağaracaqsan, heç nə ağarmayacaq. Mən qəbul olmamışam. İndi görürsünüz ki, burada sizə dərs deyirəm. Siz də bir vaxt, inşallah siz qəbul olarsınız, dərs deyərsiniz. Bəli. Mən bilən bütün suallara cavab verdim. Əvvəldən axıracan getdim. Mən evin kiçiyəm, ona görə çox kiçildilər. Bu deyəsən əks cavab idi bu yax. Kiçiklər. Təbii, hansı evdə ola bilər kiçiyə? Kiçik bakın, baxırlar, sən kiçiksən evdə. Fərqli-fərqli ola bilər mövzular. Ona görə valideynlər kiçik və böyük olmasından asılı olmayaraq məhəbbəti hər bir uşağa eyni formada zaten eyni qədər sevirlər, amma təzahürü də eyni qədər olmalıdır. Təbii ki, yerləri var, bəzi kiçiyin boyuna kiçik vəzifələri düşür, böyüğün boyuna böyük vəzifələri düşür, amma bunu həll eləməli ki, uşaqlar bu fərqi hiss etməsinlər. Onlayn dərslərdə şagirdləri və valideynləri necə motivasiya edək? Onlayn dərslər təbii ki, ən mürəkkəb dərslərdən biridir. Biz də təzəlikcə başlamışıq bu onlayn dərslərə. Haradasa bu dəqiqə hal-hazırda 180 tələbəm var onlayn, 4 dənə qrupda. Və mənim üçün açığı energetik dərs aparan bir insan üçün bir qədər çətindir. Bu dəqiqə mən sizləri görmürəm. Facebook müəyyən qədər yubadmaqla çatdırır mənim dediklərimi. O olan fluidlər, auranı ötürmək çox çətin olur. Təbii ki, qarşı tərəf, adam var ki, yazıda yaxşı olur, adam var canlı yayında yaxşı olur dərsləri, adam var real həyatda daha yaxşı olur dərsləri. Mənimki şəxsən, məni tanıyanlar da bilirlər ki, real həyatda daha fərqli olur. Çünki mən qarşı tərəfdəki olan insanları görəndə daha faydalı olur. Mən Zoom-u bu baxımdan Facebook-dan daha üstün tuturam. Çünki Zoom-da İstər istəməz, mən çıxış edən vaxtı 25 nəfər adam mənim pəncərəmdə, 20 nəfər adam mənim kompüterimdə olur. Mən onları görürəm, reaksiyanı görürəm. Bu baxımdan yəqin ki, o sizin dərsləriniz Zoom-da olur. Reaksiyanı görmək lazımdır. Burada təəssüflər olsun ki, mən özümü görürəm. Özümü görməkdən bezirəm və özümü görürəm ki, çoxumuz öz reaksiyamı görürəm. Bu da təsir edir. Mən istər istəməz kameraya yox, aşağı baxıram. Çünki kameraya baxmaq önəmlidir, amma ona baxmırsan, bu da göz kontaktını azaldır. Zaten göz kontaktı azdır. Bu da düzgün deyil. Bu baxımdan webinarlarda və Zoom vasitəsilə onlayn dərslərdə nəzərə almalıyıq ki, məhsuliyyət sizinlə yanaşı bu texnikanın üzərində də müəyyən qədər çür. Ona görə normadan biraz daha çox enerjili olmağı bacarmalı, biraz daha çox ola bilər energetik danışmalıyıq, normasından daha çox bəlkə jestikulyasiyanı artırmalıyıq, nəzərə almalıyıq ki, qarşıda oturan tələbəmiz, abituriyent, şagird, buradan bizə baxa-baxa, burada əlinin altında bir planşet ola bilər, o planşetdə oyun oynaya bilər, sizin pəncərənizi bağlayıb ayrı oyun oynaya bilər, valideyn ora gələndə tez qaytara bilər, bunların hamısını nəzərə alırıq, ona görə uşaqların da üzərində məsuliyyət çox gelir ki, onlar özləri də məsuliyyətli yanaşmalıdırlar ki, bu boş vaxtı bu qutarsın sonra oynayın. Və valideynlər təmin etməlidirlər ki, bax, dərs vaxtı dərs, oyun vaxtı oyun. Ancaq dərs olanda təbii ki, uşaq vaxt axtaracaq, çıxsın bu oyunlardan. Motivasiyada nə deyirik ki, oyunun oyun vaxtı, dərsin dərs vaxtı və bu cür çalışmalı motivasiya deyil. Ola bilər, mən burada bəzi şeyləri itirdim. Təşəkkür edirəm, mənim 13 yaşındadır. Olduqca çəkinir söz deməyə, daim gözlər ki, ona xüsusi vaxt ayrılsın, sonra desin, bu nədən irəli gəlir. Səbəblər fərqli ola bilər, 13 yaş, nəzakət xanıma cavab verim. Çox fərqli səbəblər ola bilər. Əvvəla, genetik ola bilər, uşağın özünün, hansısa valideynliyin, hansısa əmisinin dayısına oxşaya bilər, bu genetik ola bilər. İkinci ola bilər,
tərbiyədə müəyyən daha çox üstünə getmişsiniz, daha çox istəmişsiniz, daha tərbiyəli olsun sözün yaxşı mənasında və uşaq biraz sıxılıb və fikirlərini deməyi ifadə edir. Qorxub ki, ifadə etmək qorxub, birdən səhv deyərəm və s. Ümumi Azərbaycanın problemi var. Baxın, qoşun radio, televizoru 13 yaşında Rus uşağı danışsın, 13 yaşında Türkiyədəki uşağı danışsın və Azərbaycanda fərqi həmən görəcək. Bu ümumi problemdir ki, həm test üslubuna keçmişik, testin çoxlu sayda müsbət cəhətləri ilə mənfi cəhətləri odur ki, uşaqlar ancaq orada nələrin üstündə hədd çəkirlər və danışıq yoxdur demək olar ki. Həm ola bilər evdə baba, nənə. Çoxlu faktorlar var ümumilikdə. Bu baxımdan da elə çalışmalıyıq ki, bu uşaqlar daxilində olan bu tipaj da ola bilər, psixoloji tipaj da ola bilər, introvert ola bilər, ekstravert ola bilər. Təbii ki, burada nəsə demək çətindir, amma çalışmalıyıq ki, o pərdəli uşaqla diyaloqa geçsək, yaxşı olar, səbəbini bilsək nə olar. Bəzi hallarda kənardan təlimə getmək lazımdır uşağın. Bəzi hallarda evdə elə valideynin gündəlik ünsiyyəti məsələni həll edə bilir. Bəli, mən baxım görüm sonra Allah razı olsun, Allah sizdən də razı olsun. Salam Necəf müəllim, əleyküm salam. Bahəm. Güler Hanım, online derste hiçbir tabş etmeyen ama ders olmayan kimi talep eden şagirde nece davranmak lazımdır? Demek online derste hiçbir tapşırığı etmeyen ama ders olmayan kimi talep eden şagirde nece davranmak lazımdır? Yani bu uşaq dersi etmeyip tutmadım sualı. Online derste hiçbir tapşırığı etmeyen ama ders olmayan kimi talep eden şagirde nece davranmalı? Dersi yerine getirmeyeyim ben tam tutabilmedim sağlı. Dersi yerine getirmeyeyim ama ders talep edir ki bana ders verin özü dersi talep edemeyim. Tabii de siz müəllimler siz benden bunu daha yaxşı bilirsiniz ki uşaq dersi etmeyeyimse ve neyse talep edirsə burada saxlanılır. Deyir ki sen bunu evvel etmelisin, etmemsense İkinci dəfə bu təkrar verilir, vaxt ayrıla bilər. Yenə də etmirsə, prosesə valideynlər qoşdu. Həmən valideynləri qoşmağın tərəfdarı deyiləm. Təbii ki, ümumiyyətlə uşaqlardan valideynlərə şikayət etməyin həmən tərəfdarı deyiləm. Amma bu əgər tamamlı təkrar edirsə və uşaq sui-istifadə edirsə vəziyyətdən, orada rahatdır valideyni çağırmaq. Deyirsən ki, bir də o biri otaqdan çağır valideynimi və bir yerdə müzakirə olunur. Nəinki tənqid, müzakirə olunur ki, nə edək ki, bu məsələ həllini tapsın. Nəinki bu uşaq oxumur, valideyn o yandan qışqırsın, müəllim bu yandan qışqırsın. Gəl, nəlkə nələrsə çatışmır, bəlkə nəsə eləmək lazımdır. Birgə müzakirə olanda uşaq təbii ki, onda daha rahat prosesə yanaşar. Qarantindən sonra şagirdlərin məktəbdə adaptasiya olması çətin olmayacaq. Təbii ki, olacaq ama insan zülmə tabedir, her şey yaxşı olacaq, o hissəsi yaxşı olacaq. Adaptasiya məsələsi maddiyat baxımından ola bilər çətin olsun bəzi bizneslərdə. Çünki insanların bir qismi təəssüflər olsun ki, bizneslərində müəyyən itkilər baş verib, neftin də qiyməti gəlib mənfiyə, ona görə nə olacaq? İnşallah yaxşı olar. Bundan aşağı neft düşməyəcək ki, dibi görmüş neftdən. Benim oğlumun şifası yaxşıdır ama testlerde bu tətbiq edə bilmir. Bildiklerini tətbiq edə bilmir. Testlerle bağlı yəqin ki müəllimlər öyrədiblər şagirdlərə. Mən de kısaca olarak deyim kaçmalıyam. Testlerle bağlı nə edə bilərsiniz? Uşağa bildirmək lazımdır ki əvvəl bildikleri ve Hasan suallara cevap versin. En büyük səhvlərdən biri olur ki, bazı uşaqlar gedirlər birinci sual, takılıp qalırlar onun üzerinde. Bir yarım saat vaxt gedir, sonra ikinci sual, bu da çətin olur. Bir yarım saatte buna gedir, üçüncü Hasan doğru, dördüncü, ama artık uşaq deyir ki, bir saatte mən iki dənə cevap vermişim. Bu birinci çətinleri bırakır, keçir daha Hasanlara, bu Hasan bir saatten sonra artık bu uşaq 10'una 15'ine 1 saat deyirəm de tak ki 20 dakikadan sonra 10'una cevap verip ve diyor ki ben ne yaxşı bilirəm psixoloji stimul yaradır. Ondan sonra bunlara da cevap verir. Yani de özüme kaydım. Tibb Üniversitesi'ne kabul vaxtı 2. ildir. Şifahi imtihan gelir. Fizika imtihanıdır. Orada fizika imtihanından kıymet almak demek olar ki bugünkü gün 700 bal toplamaqdan daha çetin idi. Çünkü müəllimlerin o vaxt, sovet vaxtı məqsədleri oydu ki hamını kessinler.
Atam da mənim fizika müəllimi idi, məni o hazırlaşdırmışdı. Girdi, mən də suallara baxdım, soruşdu nətərdir. Mən baxdım bu suallara, ilkin reaksiyam oldu ki, mən heç nə bilmirəm, əlimi bədələdim və atam getdi. İnfarkt olmuş kişidir, yaxşı ki, heç nə olmadı. Amma mən bir müddətdən sonra 4 aldım o həmən fəndən. Cəmisi universitetdə bəlkə də 10 adam 4 almışsa, birinə mən idim, 5000 adamla. Bu deməkdir ki, bu deməkdir ki. Bu İlkin dövrdə adama çətin, lap daha çətin gəlir. Hasan da çətin gəlir psixoloji təpki nəticəsində. Ona görə əvvəl bildiklərimizə cavab veririk. İndi bilmirəm, buradan hansısa bir reseptor vermək çətindir. Orada sizin gözəl müəllimlər var. Yəqin ki, onlar da daha faydalı məsləhətlər verə bilərlər. Kiçik oğlum üçün mənə çox İllərdə sən kəs səsini deyirlər. O da pis təsir edir. Mən həmən vaxt onlara nə deməliyim? Kim deyir tutmadım kəs səsini? Sən kiçik olduğum üçün, ha? Kiçik olduğum. Kiçik olduğunuz kəs səsini deyirlər. Siz məhəbbətlə kim deyir? Neçə yaşınız var bilmiyorum. Mənə yazarsan hali bir yerdə müzakirə eləyərik. İnşallah deməzlər bundan sonra kəs səsini sənə. Değerli fikirləriniz için çok sağ olun, çok sağ olun. Bu hesabı nece olacak sizce? Kabul imtihanları nece hazırlaşmalı? Size de hazırlaşmalısınız ki hele bile hiç ne yoktu. Daim dalgada olmalısınız. Daim hazırlıklı olmalısınız. Sen hesaplamalısınız ki imtihan sabahtı. Meşhur bir deyim var ki hele hesaplayın ki imtihan sabah olacak ve o cür hazırlaşın. Daim hele bir ki sabah diyecektir sabah imtihan. Daim bunu saklayın. Zaten siz şans gibi bakın ki insan hem şey imtihana gedende ben yaxşı adımda imtihana gedende seherde durdum məhlulları oxuyurdum ki kimya imtihanına gedende ki çatmır vaxt. İndi sizin görünə qədər vaxtınız var. En zayıf bildiğiniz yerleri tekrarlayabilirsiniz. O yerlerdeki aksıyırdınız oradaki olan vəziyyəti biraz da yüksek seviyeye kalkızabilirsiniz bilgi seviyesizi. Özüne güvenebilmeyen dostlar orada kimizlerse varsa benim kitabımı çattırın. Şimdi ben bu kitabın hamısını burada okuyayım. Ya da hediye de edebilirim. Sadece olarak bilmiyorum online ne tarz çattırabilirim. Online derste valideynlere müracaat etmek düzgündür mü? Uşağın tapşırığı yerine veya dikkati olmayanla bağlı. Dediğim kimi bir yer dedim ki Lamiye Hanım. Bu tabii ki düzgün değil. Ama artık uşak 18. de veya 5. de veya 7. de görürsünüz ki tam itinasız yanaşır. Sizinle onlar arasında bir kontak pozgunluğu var. Bir ünsiyet pozgunluğu var. Alınmır, yerine getirilmir. Yine de bu devamlı olursa, bu cür kalmağındansa tabii ki dinlem şikayet edilirsiniz. Mes dostçasına bir yerde çağırırsınız, bir yerde yolu, hele bir çıkış yolu. Neyin ki hele bir, hele doğrudan da birge çıkış yolu anahtarız. Belki günah hiç uşağında değil, belki evde ne şerayetli ki evde uşak hazırlaşabilmir. Belki uşağı tenzim etmeyi lazımdı vaktini, kömeği etmeyi lazımdı vesaire. Gündelik derste hazır olup tekrarda zayıf necə? Gündelik derste hazır olur, tekrarda zayıf necə? Tekrarlanmak ve ilmi öğrenmenin hususi yolları var ki, orada biz tabii ki bir gün öğrendiği bir müddetten sonra bütün öğrendiklerimiz yattan çıkabilir. Ben anatomi imtihanına çok yakışı hazırlamıştım. Belki de en çok hazırlaştığım imtihanıydı, en çetin imtihanıydı. Bu dege bana anatomi imtihanından suallar verseler ben onun 99% yanımda değil. Ancak benim sahime lazım olan ha vaxtsa ağız, çene ama ayak sümükleri tabii ki yanımdan çıkıyor. Ama vaxt var idi çok güzel bilirdim. Elmi tek öğrenme yok, onun vaktaşırı tekrarlanma kaydaları var ve bir sutkadan sonra, üç sutkadan sonra, yedi sutkadan sonra hususi müeyyen müddetlerde onun tekrarlanma teknikaları var ki o tekrarlanmalıdır. Uşağın daha cemiyette daha yaş adaptasyonu olması için ne etmek lazımdır? Yani uşak cemiyette özünü ifade edebilsin, cemiyette sıkılmasın. Muhabbet, muhabbet, muhabbet. Bir söz ne desem budur. Tabii ki yine dedim ki burada uşağın özünün sinifi, mektebi, valideynleri, mektepteki olan dostlarının ünsiyeti, genetik meseleleri var. Bu bakımdan bazen hele bu yaş dövründen de aslıdır. Müeyyen yaştan sonra uşağın özü açılışır. Bazen ise tabii ki təlimçilere ihtiyaç var. Müeyyen təlimler keçmeyi lazım ki uşaqlar bu təlimler vasıtasıyla. Bir de görürsen ki, qonşuda pişen hansısa bir
Çörək daha dadlı olur, nəinki evdə bişən çörək. Bu baxımdan biz de görürüz ki, kənarda olan, bilgili olan dostlardan, tanışlardan uşağa tövsiyə verməyi de xahiş edə bilərsiniz. Dərs vaxtlandı. Bilmirəm. Mən dərs vaxtlarımı tapa bilmirəm. Salam, üzr istəyirəm. Amilleyim, əsəblərim çox körlənib, hər şeyə əsəbləşirəm, nə edə bilərəm. Sizin iki qat yox, beş qat məsuliyyətiniz var. Siz gərək özünüzə görə yox, evladınıza görə qoruyasınız. Çünki hamiləlik dövrü biz uşaqlar tərbiyəsi mövzunda demişik. Həmən o 9 ay uşaq tərbiyəsinə çox-çox böyük təsirlər qoyur və bəlkə də bir 10 illik təsirə malik olur. Çalışmalısınız ki, əsəblərinizi cilovlamağı bacarasınız, pozitivə yüklənəsiniz. İndi buradan təbii ki, məsləhətlər vermək ümumi çətindir, amma hər hansı halda bilməlisiniz ki, məsuliyyətiniz daha çoxdur. Çünki o uşaq sizi görür, eşidir və sizin hər əsəbiniz ona min qat onun həyatında təsir qoya bilir. Mütləq dəyişməlisiniz. Ən pis halda mənə yaza bilərsiniz də. WhatsApp'ta. Evde uşaqlar en çok ses. Hele uşaqlar en çok ses güç sağlar. Benim oğlumun siparişi yaxşı. Şahisi yaxşıdır. Hep tekrar geldi. Salam. Ki imtihanda durması oldu. Uşaq imtihanda bırakılmayacak. Olabilir mi? Uşaqlar heyecanlı kızdırma olsun. İmtihanda qızdırması olan vaxtda eğer qızdırma məsələsi o dərəcədə aktual olsa inanmıram ki o vaxt o olsun. Bilmirəm. Ola bilər həyəcandan da qızdırması olsun. Amma mənə elə gəlir ki bunu edən insanlar bunu da fikirləşib nəsə düşünəcəklər də. Yəni tək qızdırma ilə məsələyi həll etməzlər. Bilirsiniz karantin dövrü de, internet de, Facebook'ta bir çox şeyler hayatta iti bıçağa benziyor. Bizim ondan istifadəmiz aslında. Biz düzgün istifadə edemeyeceğiz, elimizi keseceğiz, düzgün istifadə edeceğiz, əksinə olacak. Məsuliyyəti öz üzerimize götürüyor o baxımdan ki, demeyin karantin pis təsir edir. Bu karantini müsbətə çevirmeye çalışaq. Uşaqlarla filme baxsaq, uşaqlarla birgə oynasaq, uşaqlarla bu filmi müzakirə eləsək, dostluq eləsək, zənnimcə uşaqlara heç də pis təsir etməz. Ola bilər mənim subyektiv fikrimdir. Yaxşı, mən yavaş yavaş yekunlaşım. Artıq bir neçə dəqiqədən sonra ayrı canlı yayıma getməliyəm. Hər bir ola bilər nələrsə cavab verməmişəm, hansısa suallara cavab verməmişəm. Üzrlü sayın, yaza bilərsiniz. Vaxt bilmirəm, söz verə bilmirəm ki, özüm oxuyub cavablandıracağım. Çünki hal-hazırda karantindən öncəkindən bəlkə də 4 dəfə ya 5 dəfə çox işləyirəm. Mən bu dövrlərdə uşaqlarıma daha az vaxt sərf edə bilirəm, təəssüflər olsun, nəinki digərləri. Məndə fərqlidir. Bu dərslər onlayna keçib deyə çox çətindir və paralel olaraq hər gün ola bilər ki 2-3 canlı yayımız, üstəgəl 2 dərsimiz də olsun. Belə, uğurlar, çox sağ olun. Hər birinizə təşəkkür edirəm dinlədiyinizə görə və yenə də deyirəm, nə suallarınız varsa Nəcəf Allah Verdiyev mənim Facebook'daki profilim. Ora müraciət edə bilərsiniz, yaza bilərsiniz. Təlimlərimiz var. Təlimlərimizə hələ ucuz qiymətlər qoymuşuq ki 90% bir qismi əvvəl ümumiyyətlə ödənişsiz idi. Gördüyü ödənişsiz cəmaat qeyri-məsuliyyətli yanaşır. Gəlirlər, pul ödəmirlər. 400 manatlıq təlimi ödənişsiz qoymuşuq. Gəlir, gəlmir, tam məsuliyyətsiz yanaşır. Ona görə qərara gəldik ki, müəyyən texniki qiymət qoyaq ki, məsuliyyət yaransın. 30 manatlıq və s. civarında orada yenə də təlimi dəqiqə düzdür. Artıq yeni ikinci qrupamız oldu. İzləyin. Evladlarımız üçün də faydalı olan təlimlər var. Özünüz üçün də natiqlik təlimi var. Zamanın idarə edilməsi təlimləri var. İstifadə edin. Səhifəmdə adət üzrə informasiya gedir. Bəzən də ödənişsizlər də olur. Bunları tövsiyə edə bilərəm ki, vaxt karantində evdə qalanda vaxt udasız. Elm öyrənəsiz, qabağa gedəsiz. Özdə nəzərə alsaq ki, bizim bu təlimlər onlayn olmur. Bölgədə olan insanlar üçün daha faydalı ola bilər və yeri gəlmişdə Azərbaycanın demək olar ki, hər güşəsindən qoşulanlarımız var. Belə və sonunda bir dəfə Göygöl
təhsil mərkəzinə təşəkkürümü bildirirəm. Bu cür şəraiti yaradıb, sizlər üçün bu şəraiti yaradıb. Hər biriniz adından təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olsunlar. Mənim üçün də şərait yaratdılar. Mən də bilgimin zəkatını verdim. Sizlər də inşallah ki, faydalı oldu, istifadə etdiniz. Uğurlar, salamat qalın. Görüşərik. Yəni də ola bilər, görüşlərimiz olsun, görüşərik. Sağ olun.